İslamlar Neşriyatı 2. Sınıf Mantık Beyin Gimnastikası Kitabı Sayfa 8 Sual 4. Bu sualımız şifreli əməllər mövzusuna aiddir. Bize 3 ədəd toplama əməli verilmişdir. Və bu əməllərdə toplananlar məhsul şəkildə göstərilmişdir. Yəni heç bir əməldə toplanan verilməmişdir. Biz əvvəlcə əməllərimizə əvvəldən yoxsa sondan başlamalıyıq, ona diqqət edək. Əgər biz əməlimizi yeni yetirərkən, yəni birinci əməldən başlasaq, bu bizə çətinlik yarada bilər. Məsələn, görürük ki, burada 2 ədəd toplanan verilmişdir. Bunları toplayıb cəmdə 16 ədədini almalıyıq. Biz bilirik ki, yəni təklik şəklində düşünsək, yalnız 9-un üzərinə 7 gəldikdə 16 ədədini əldə edərik. Belə bir sual meydana çıxır. Məsələn, biz 8 və 8-i topladıqda da 16 ədədini alırıq. Amma burada hər iki hissəyə 8 ədədini yaza bilmərik. Ona görə ki, şəkillərimiz fərqlidir. Əgər eyni şəkil olsaydı, 8 ədədini yazardıq. Şəkillər fərqli olduğu üçün ədədlər də fərqli olmalıdır. Deməli, biz yalnız 9 və 7 ədədlərini nəzərimizdə tutmalıyıq. Amma hansı şəklin 9 ədədini, hansının 7 ədədini ifadə etdiyini öyrənmək üçün digər əməllərimizə baxmalıyıq. Bunun üçün biz əvvəlcə 3-cü əməlimizə baxaq. Çünki 3-cü əməlimizdə 2 eyni şəklin cəmi 14 olaraq göstərilmişdir. Yəni burada şəkillərin hansı ədədi ifadə etdiyini tapmaq bizə daha asan olar. 14 ədədini 2 eyni ədədin cəmi şəklində 7 üstəgəl 7 şəklində göstərə bilərik. Yəni hər iki şəklin yerinə 7 ədədini yazırıq. Buradan da məlum oldu ki, çiçək şəkli 7 ədədini ifadə edir. Deməli, biz bu şəklin yerinə birinci əməlimizdə 7 ədədini yazırıq. Demək ki, arı şəkli də 9 ədədini ifadə edir. 9 üstə gəl 7 bərabərdir 16-ya. Biz tapdığımız bu ədədi, yəni arı şəklinin yerindəki ədədi ikinci əməlimizdə də yazırıq. 9-u hansı ədədlə toplasaq cəmdə 15 alarıq? Bunu tapmaq üçün biz cəmdən, yəni 15-dən 9-u çıxırıq, bərabərdir 6. Yəni 9 üstə gəl 6 bərabərdir 15-ə. Biz bütün şəkillərimizin ifadə etdiyi ədədləri tapdıq. İndi isə sırayla bu ədədləri qeyd edək. 9, 6 və 7. İndi bəndlərimizə baxırıq. A bəndində 9, 7, 6 ədədləri verilmişdir. Burada ədədlər doğru olsa da ardıcıllıq doğru deyil. Yəni 7 və 6 ədədlərinin yeri sırayla verilməyib. Deməli, bu bənd doğru bənd deyil. B bəndi 6, 7 və 9. Burada da ədədlər doğrudur, amma sıralama doğru deyil. Deməli, bu da doğru bənd deyil. C bəndi 9, 6, 7. Bəli, buradakı sıralama və ədədlər doğrudur. Deməli, doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.